indi çox gözəl quruculuq işlərimiz gedir. Bayaqları biz getdik xan qızının bulağına. Orada bir miskal su axmırdı biz gələndə. Amma indi bütün qoyulan krantların hamısından su gəlir. Bu gözəlliyi deməsən olmur. Qardaş, bu günlərə də şükür. Allah nəsib elədi, biz İsablağının suyundan da daddıq. Şair gözəl evi müəllim, gedək Qırqız yaylağına, Ceyran Cuyur oylağına, düşək İsablağına, Qarabağın maralı. Nə gözəl, Azərbaycan. Mən bugünkü gündə fəxr eləyirəm ki, 30 ildən sonra 9 yaşında çıxdığım Şuşaya yenidən qayıtmışam su mühəndisi kimi, təxəssis kimi. Quruculuq bərpa işlərində mən də öz tövbəmi verirəm bu işlərə. Şükür bu günümüzə mənim. Min şükür. Mən əslən Cəbrarım, Cocuq Mərzanlı kəndindən. Cocuq Mərzanlı kəndi işğaldan azad olunandan sonra da mən orada əmək fəaliyyətinə bu sahədə başlamışdım. Artıq ən böyük xoşbəxtçiliklərdən də biri odur ki, Şuşa şəhərində, Noyabr ayının 10-unda yaradılmış qəza bərpa qrupuna rəhbərlik edərək bu sahədə işləmək mənə nəsib oldu. Şuşa şəhərinə gələn iki magistral xətt ermənilər tərəfindən dağıdılmışdır. Şuşa şəhərində demək olar ki, içməli su yox idi. İlk qurum olaraq noyabr ayının 10-unda Azərsu Açıq Səhmdar Cəmiyyətinin heyəti ilə bərabər biz Şuşa şəhərinə gəlmişik. Bu dağıdılmış xətləri bərpa eləmişik və əsgərlərimizi və Şuşa şəhərinə gələn insanları içməli su ilə təmin edirmiş. Cənab Prezidentin tapşırığı ilə Şuşa şəhərinin yenidən qurulması və gələcək infrastrukturun yaxşılaşdırılması üçün Şuşa şəhərinə yeni xətlərin çəkilməsi və gələcəkdə də dayanıqlı içməli su ilə təmin olunması üçün tapşırıq verilib. Su həyatdır. Bugün Azad Şuşada gedən quruculuq işlərinin bir parçası olduğum üçün fəxr edirəm. Biz bütün dünyaya sübut etdik ki, Qarabağ əzəli Azərbaycan torpağıdır. Əsrlər boyu Azərbaycan xalqı bu torpaqlarda yaşayıb. Bir daha bütün dünyaya sübut edirik ki, biz böyük xalqıq. Biz qayıtmışıq. Bütün tarixi abidələrimizi bərpa edəcək, dirçəldəcək. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.